Daxili İşlər Nazirliyinin Baş Narkotiklərə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən əldə edilən əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən vətəndaş Orxan Səfərov saxlanılıb. Ondan 1 kq-dan artıq heroin, 103 qram metamfetamin eləcə də narkotik vasitələrin onlayn satışçı zamanı istifadə etdiyi bir ədəd plastik kart götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Orxan Səfərovun paytaxt ərazisində yaşadığı evə baxış keçirə polis əməkdaşları oradan 29 kq Hərayın 5 kq metan vitamin, 450 ədəd metadon həbi, 2 ədəd elektron tərəzi və narkotik vasitələrin satışından əldə etdiyi pul vəsaitləri aşkar edilərək götürülüb. Saxlanan şəxs izahatında narkotik vasitəni xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədi ilə əldə etdiyini və onunla yalnız sosial şəbəkələr vasitəsilə əlaqə saxladığını bildirib. Vətəndaşınızda həmən bax bu transformator olan yer olacaq aman o yerdə yaxınlaşırsınız ox oh, göstərdən yerdə qara salatonda qara bağlamada miftillərdən gedən deyilməyan balalar çorpiyə çıxmamış sağdadır ox oh, göstərdən yerdə 205 dənə Baş idarə əməkdaşları tərəfindən Sumqayıt şəhərində həyata keçirilən əməliyyat zamanı vətəndaş Tural Məmmədov saxlanılıb. Onun üzərinə baxış zamanı 200 qrama yaxın heroin və metamfetamin aşkar edilib. Daha sonra saxlanılan şəxsin yaşadığı evdə də küllü miqdarda narkotik vasitələr gizlətdiyi müəyyən edilib. Polis əməkdaşları onun Sumqayıt şəhərindəki mənzilindən əlavə olaraq 5 kq heroin, 3 kq marixuana, 10 kq metamfetamin, 6000 ədəd satışı qadağan olunmuş psixotrop tərkibli tramadol və 9510 ədəd dolğanla beləcə də bir ədəd elektron tərəzi aşkar edərək götürüblər. Narkotik vasitələrin qanunsuz dövrəsinə qarşı keçirilən daha bir əməliyyat səbəbi zaman isə Abşeron rayonunda yaşayan Afiq Əliyev saxlanılıb. Saxlanan zaman onun üzərindən 9 kq-a yaxın tiryək, 510 qram heroin və 1 kq marixuana aşkar olunub. Qeyd edək ki, bu şəxs xarici ölkələrdən birinin vətəndaşından əldə etdiyi narkotik vasitələri satış məqsədi ilə paytaxt eləcə də ayrı-ayrı rayonların ərazisində əvvəlcədən müəyyən edilən ünvanlara yerləşdirməli imiş. Baş İdarənin əməkdaşlarının həyata keçirdiklərinin növbətində əməliyyat zamanı isə Musavi Musayev də narkotik vasitələrin satışında şübhəli bilindiyi üçün saxlanılıb. Onun üzərindən 4 qram heroin təmir işləri ilə məşğul olduğu Sabunsun rayonunda yerləşən obyektə isə gizlətdiyi 1 kq 371 qram heroin, 1 kq 220 qram marxuxana, 22 qram metamfetamin ümumi-də 495 ədəd metodon və metilin həbləri, həmçinin 2 ədəd elektron tərəzi aşkar edilərək götürülüb. Bununla da baş idarəi əməkdaşları tərəfindən keçirilən əməliyyatlar nəticəsində qanunsuz yollarla ölkə-arası sinə gətirilən yüksək təsirli dici xassiyə malik ümumi çəkisi 68 kq-a yaxın olan narkotik vasitə və 16458 ədəd psixotrop tərkibli həblərin riyalizə olunmasının qarşısı alınıb.